Kaş ki mən sənin kimi cavan olardım. İnsan gənc olanda bizim dillə desən canı sulu olur. İbadətdə yorulmur, davamlı olur, həmçinin həris olur. Nə qədər yaşlı insanlar var ki, biz bunu görürük və hiss edirik, cavanlığı arzulayırlar. Hətta bəzən bizə nəsihət edirlər ki, cavanlığın qədrini bil. Mən cavan olanda belə eləyirdim. Kaş ki mən sənin kimi cavan olardım. Lakin onlar cavanlaşmayacaqlar. Amma sən qocalacaqsan. Lakin necə qocalacaqsan Allah bilir. Ona görə insan, cavanlar xüsusən birinci özümə, sonra digər qardaşlarıma aiddir ki, qardaşlar, ümmətin gənclərə, mənim kimi, sənin kimi gənclərə ehtiyacı var. Necə nümunələr İbrahim əleyhissalam və digərləri gəncliklərini Allaha itaətdə, ibadətdə, Allaha dəvətdə keçirdimlər. Çünki həqiqi insanın sərmayəsi ömrünü Allaha itaət və ibadət üzərində keçirməsidir. Onun ən faydalı vaxtı da gəncliyidir.